Getdik. 37. Profession. Molly runs a small restaurant. Molly balaca bir restoranı idarə edir. Burada run idarə etmək mənasındadır. Runs a small restaurant in a small town. Balaca bir şəhərdə. In Southern England. Cənubi İngiltərədə. Diqqət edin, ölkələr in sözünü ilə işlənir və qabağında heç bir artikel işlənmir. She sells fish and chip. O satır. She üçün şəxsin təki deyə es verir indiki sadə zamanda. Balıq və chips satır. But her most popular dish. Amma onun ən məşhur yeməyi is hamburgers. Hamburgerlərdir. She has been in the restaurant business for a long time. O uzun müddətdir restoran biznesindədir. And since she is always eating her food in the restaurant. And since və o vaxtdan bəri she is always, o həmişə eating her food, öz ərzaqlarını yeyir in the restaurant, restoranda. She doesn't feel very healthy. O çox da sağlam hiss etmir. Doesn't feel, hiss etmir. Very healthy, çox sağlam. Very'dən sonra həmişə sifətin adi dərəcəsi gəlir. Məsəl üçün, deyə bilmərsən sən ki, very older deyə bilmərsən. Müqayisə dərəcəsi olmaz. Olmalıdır, very old olmalıdır. Bu qaydaları əzbərləyin. Azar-azar əzbərləyin ki, buraxılışda sizə rahat olsun. She thinks, o düşünür. Eləcə də Cambridge imtahanlarında asan olsun. All the grays, bütün yağlar and fried meat, qızarmış yeməklər have taken their toll on her health. Bütün yağlarını, yəni sağlamlığına, on her health, yəni canına çəkir də. She tells this to some of her regular customers. She tells, o deyir this bunu, to, a mənası verir. Some of her regular customers, yəni onun regular, müntəzəm müştərilərinə. And most əksəriyyəti agree, razılaşır. She should offer healthier food. O, offer təklif edəndə healthier, daha sağlam food, ərzaq təklif edəndə bəziləri razılaşır. Other customers, digər müştərilər, however, lakin have pointed out that, yəni işarə edir, göstərir ki, she should keep her restaurant cleaner. She, o, should, gərək keep her restaurant. Restoranını cleaner, daha təmiz saxlasın. Since there are a lot of cockroach. Çünki, since burada çünki mənası verir. Amma bayaqları, burada since yuxarıda bəri mənası verdi. Since'in iki mənası var. Bir zaman bağlayıcısıdır, bəri mənası verir. Bir də bağlayıcı kimi üçün mənası verir. There are a lot of cockroach, çoxlu böcəklər var, hamam böcəyi var. Sometimes, bəzən they can be seen, onlar görürlər on the table, stolun üstündə. Eventually, nəhayət, Molly buys, Molly alır several, bir neçə cookbooks, yemək kitabı about healthy food, sağlamlıq qidaları haqqında. Especially exotic Asian, xüsusilə exotic Asiya yeməyi. Asiya food yeməkləri as it fascinates her as çünki it o fascinates her onu heyran edir. Bax yenə də it üçün şəxsin təki olduğu üçün feilin sonunda s veribdi. One day bir gün Molly has a brilliant idea. Molly'nin əla bir fikri olur. After a few days, bir neçə gün sonra of trial and error, yəni bir çətinlikdən sonra Molly sells, Molly satır Asiya ərzaqları, diet hamburger, yəni dietik hamburgerlər satır. The customers likes them, müştərilər likes them, onu xoşlayır. And some, bəziləri even, hətta think of them as fantastic. Think, düşünür ki, think of them, onların fantastik olduğunu düşünür. One regular customers ask Molly, bir regular, yəni hər gün, hər dəfə gələn müştəri, müntəzəm müştərisi soruşur Molly'dən. What is the secret of this menu? Nədir bu menyunun sekreti? And tasty hamburger, bu dadlı hamburgerin sirri nədir? She tells him, o ona deyir, the meat is made of insect. Ət həşəratdan hazırlanıb, which, hansı ki, is very common in Asia. Asiyalılar üçün çox adidir, very common. Özdə bu ən çox in commondan işlənilir. Asiyalılar üçün çox adidir. And that she catch the insect and və that hansı ki she, o, catch, tutur həşəratları all in her own restaurant. Öz restorandan tutur.
Stolların üstüne tutduğu kokoreçlerle hamburger pişirir. Qaydaq 36'ya. What Bruno Smith wanted to buy originally in this German flea market was a drum. Bruno Smith'in almaq istədiyi flea marketdən, nə idi flea market? Bit bazarından. Bit bazarını almaq istədiyi was a drum, nağara idi. He figured that, o başa düşürdü ki, to find a decent drum, köhnə nağara tapmaq üçün, he had to go to a large flea market, o böyük bir bit bazarına getməlidir. Is in a major city, yəni şəhərin əsas hissəsində, and usual take place, adətən baş verir on weekends, həftə sonları. Yəni adətən həftə sonları olur o bit bazarı, yəni ikinci əl bazarı. So, belə ki, it was on Sunday, bazar günü idi, that hansı ki he saw a large red drum, o böyük bir qırmızı nağara görür, on a table, stolda. That hansı ki also offered, həmçinin təklif edirdi, a lot of broken stuff and all, çoxlu stuff, əşyalar, broken stuff, köhnə, and old və and old, köhnə, and broken, qırılmış stuff, əşyalar təklif edirdi. Deməli, broken stuff, qırılmış əşyalar, old da köhnə. Seemingly aydın görsənirdi ki, useless items, faydasız əşyalardır. For some reasons, salam Aysə. Bəzi səbəblərdən the vendor, satıcı, didn't want, istəmirdi to sell him the drum, ona nağara satsın. Can you not read, oxumadın? The old vendor asked. Qoca satıcı soruşdu ondan. He pointed his finger, o barmağı ilə işarə etdi. A handsome sign, əl yazısını, handsome sign, əl yazısı deməkdir. That said, hansı ki deyirdi, take everything for 1,000 euro, 100 euro, hər şeyi götür 100 euroya. It seemed, belə görsənirdi ki, demən kişi didn't want, istəmirdi to sell, satmağa, only the drum, sadəcə nağaranı. Then Bruno saw an old vintage, sonra Bruno gördü köhnə bir vintage lampa. That hansı ki looked really interesting, həqiqətən maraqlı görsənirdi. A typical lamp, adi bir lampa with a shade. Shade şeydir, bankanın qırağında, banka nə idi? Nağaranın qırağında, aşağı bilməm nə olubdu? Banka, nağara, lampanın qırağında belə olur zontik kimi. Görürsünüz də o bütün lampalar, ay sağ ol, bütün lampalarda olur da. Yəni odur. Sonra 100 euroya 1000 euro dedim. Nəsə beynimdə gedir bu aralar. Allah axırımızı xeyir eləsin. Aha. Deməli, Bruno saw an old vintage, köhnə bir vintage lampası gördü. That hansı ki looked really interesting, həqiqətən maraqlı görsənirdi. A typical lamp, sadə bir lampadır with a shade, yəni ətrafındakı o zontik ilə. That hansı ki one would put into the bedroom. Birini o yataq otağına qoymuşdu. He could use a lamp like that. O der lampanı belə istifadə edə bilərdi. Bruno asked, Bruno soruşdu demən kişidən, if, əgər he could buy, ala bilərmi the drum, nağaranı, and the lamp, lampanı tügedə birlikdə. The old man nodded, qoca kişi başını belə nodded, yerlədi. Bruno took a closer look at the lamp. Bruno took a closer, daha yaxınlaşdı, look at lamp, lampaya baxmağa. There were all decoration lines. Üzərində deyir köhnə bəzəkdən bəzədilmiş line, xət var idi. On the lamp shade, yəni o zontikinin, which hansı ki also had old pergament. Hansı ki deyir, köhnə deyir pergament var idi. And bright color, parlak renklər. Then he saw, sonra o gördü ki, what looked like a long number in the corner of the shade. What look like, nəyə oxşuyurdu? Long number. Look it like a long number. Köhnə bir nömrəyə oxşar. In the corner of the shade,
yəni Zontik'in küncündə. Was that a tattoo? Tattoo idi o. What is the lampshade made of? Nədən hazırlanıbdı? Bruno asked demən kişidən soruşdu. I don't think it's animal skin. Pergament heyvan dərisidir də, onu deyir. Mən düşünmürəm ki, o heyvan dərisidir. Answer demən. I bought it myself. Onu özüm almışam. At the flea market in Buchenwald. Buchenwald'da bit bazarından deyir, özüm almışam. Keçdi 38-ə. Mr. Mayer is a public accountant. Cənab Mayer mühasib idi. But works amma işlərdi in a large insurance company. Böyük bir sığorta şirkətində işlərdi. He has an excellent reputation for being reliable and having a high work ethic. Onun der excellent, əla reputation, nüfuzu var idi. For being reliable, etibarlı olduğuna göre. And having high work ethic ve yüksek iş etikası olduğuna göre. In a short time, kısa zamanda. Bakın ifadedir in a short time. Cambridge'e gedenler time vaxtla artıkından işlenmez. Ama bu ifadedir. In a short time. He has risen to upper management. O deyir, idarəyə qədər qalxmışdı. Yəni rəhbərlik vəzifəsinə qədər qalxmışdı. Upper qalxmaq deməkdir. However, lakin burada has risen qalxmışdı. Upper yəni daha da yuxarı. Management rəhbərliyə. Over the last few weeks. Bir neçə həftədə Mr. Mayer has often been sick. Mr. Mayer xəstələnib. It also seems he is not very focused. Bu həmçinin seems görsənirdi ki, he is not very focused. O fokuslanmır with his colleagues saying that he is distracted by something. Onun deyir, kollegalarına görə, with his colleagues saying, kollegaların dediyinə görə, he is distracted. Yəni o yubadır, yayındırır by something, bəzi şeyləri. Miss Mayer actually has a secret. Miss Mayer'in əslində bir sirri var. For some time, bəzən he has been engaged to his new girlfriend. O deyir, öz yeni qız dostu ilə görüşür. But the real secret, amma əsl səbəb is that budur ki, he met her on the street. O deyir, ondan küçədə görüşübdü. The first time he met her, birinci dəfə he met her, onunla görüşənə. Meet var, hamı keçmişlə görüşmək, onun keçmişi e'nin bir düşür, met olur. He paid for her time, ona yəni görüşmək üçün pul ödəmişdim. One day, bir gün he tells his colleagues, o kollegalarına deyir ki, he planned to marry his fiancé. O deyir, bu nişanlısıyla, fiancé yəni nişanlısıyla, qız sevgilisiyle görüşmək, nişanlanmaq istəyir. Marry, evlənmək istəyir. One of his colleagues, kollegalardan biri, always, həmişə suspicious, şübhələnirdi. And envious of him. Və ona qarşı paxıllıq hissi var idi. Envious of him. Yəni onun paxıllığını çəkirdi. After some research on the internet, internetdəki bəzi araşdırmalardan sonra, he finds out that tapdı ki, aşkar etdi ki Mr. Mayer's fiancé, Mr. Mayer'in nişanlısı has a questionable past. Yəni şübhəli bir keçmişi var. He report his findings to the director. O da report, məruzə etdi, bildirdi. His findings, tapdıqlarını, məlumatlar, yəni tapdığı məlumatlar to his direktorlarına. They gave Mr. Mayer a choice. Onlar Mr. Mayer'e seçim verdiler. He can keep his job. O işini saxlaya bilər. But he mustn't marry that woman. Amma bu qadınla evlənməməlidir. Or yaxud da he must leave the company. Şirkətdən çıxmalıdır, tərk etməlidir. Bu arada diqqətli olun. Leave eləcə L-E-A-V-E kimi işləniləndə Cambridge'lər. Bu çıxmaq deməkdir, çıxmaq. Məsələn, leave the room, otaqdan çıx. Bir də var, leave for deyirəm. Məsələn, I leave for my country to study in USA. Mən ölkəmdən çıxdım, yəni tərk etdim. O məqsədlə ki, USA-də təhsil alım.
Başa düşdünüz? Yəni bir məqsəd üçün gedirsən, köçətirsən mənası verir. Xeyr. One of the harda qalmışdıq? He can keep his job. On der seçimi var idi. Salam. He can keep his job. O işini saxlaya bilərdi, but he must not marry that woman. O qadınla evlənməsə. Or he must leave the company. Və yaxud da şirkətdən çıxmalıydı. Mr. Mayer is desperate. Mr. Mayer üzgün oldu. Desperate, disappoint deməkdir. Should he marry the woman or keep his job? Ya işindən çıxmalıdır, yaxud da ya should he marry the woman? Ya qadınla evlənməlidir, ya da ki keep his job, işini saxlamalıdır. Eventually, nəhayət Mr. Mayer tells his bosses, başçılarına, müdürlərinə deyir, I will marry, evlənəcəm. But I am not going to marry the woman. Amma qadınla evlənməyəcəm. I am not going to acaq. I will instead of marry. Mən də yerinə, əvəzinə evlənəcəm my office, ofisimlə. If you give me a lifetime contract. Əgər mənə ömürlük kontrakt versən, sınağın ardını işlə. Today Gilbert is going to buy new shoes. Bugün Gilbert yeni bir ayaqqabı alacaq. In a shoe store. Ayaqqabı mağazasına. He asks the salesperson. O satıcıdan soruşur. If they also have working shoes. Onun iş ayaqqabısı varmı onun üçün? The man replies. Kişi cavab verir that ki they actually onların əslində have working shoes. İşləmək üçün, yəni işdə ayaqqabıları var on sale. On sale endirimdə. For a special price, xüsusi məqsəd üçün. Xüsusi special price, xüsusi qiymətə on sale endirimdə var. Gilbert sees a particular nice pair of shoes on the shelf. Gilbert rəfdə görür xüsusi qəşəng bir ayaqqabı. He asks, o soruşur, if they have these shoes in his size. Bu ayaqqabın ölçüsü, razmeri varmı? If these shoes in his size, onun ölçüsünə uyğun varmı? The salesperson replies, satıcı cavab verir. Sorry, they come as they are. Onlar belə gəlir. Yəni olduğu kimi. With no guarantees for shoes on sale. With no guarantees. Garantisi yoxdur. Endirimdə olan ayaqqabılar üçün garanti yoxdur. Gilbert checks the price. Qiyməti yoxluyur. And buys the shoes ad hoc. Düşünmədən. Buys the shoes. Alır ayaqqabıları ad hoc, düşünmədən. The next day, növbəti gün, Gilbert is wearing his new shoes. Gilbert yeni ayaqqabılarını giyinir. However, lakin in the evening, axşam, he comes back with one foot limping. O gəlir, geri qayıdır. With one foot, bir ayağı limping, yəni belə ayağın üstə hoppana gəllər, ağrıyır. Bir ayağı nə deyirlər ona? Tək ayaq gəlir. As his heel is wounded. Onun heel, tabanı yaralıdır. His wife shakes her head. Onun arvadı başını yelləyir. Why did you have to buy shoes that are much too small for you? Nə üçün aldın? Why did you have to buy? Nə üçün aldın ayaqqabıları? That hansı ki are much too small. Çox balacadır sənin üçün. Gilbert replies. Gilbert cavab verir. Only one of them is too small. Onlardan sadəcə biri balacadır. That's why, buna görə də they were such a burden. Onu almaq, yəni əlverişli idi. Burden bazarlıq deməkdir, sövdələşmə etmək. I remember, mən xatırlayıram, when I was a kid, mən uşaq olanda, I spent some time in German. Bəzən Almaniya gedirdim. I even went to school there. Hətta orada, yox, I spent burada some time, yəni Almaniyada keçirirdim vaxtımı. Hətta went to school, məktəbə gedirdim orada. In this country, bu ölkədə trains are an essential part of daily transportation. Qatarlar gündəlik həyatın vacib hissəsidir. Essential part of vacib hissəsidir. Transportation nəqliyyatın. We were a group of 4 children. Biz deyir 4 qrup uşaq idik. And it was a winter, qış idi. With a lot of snow. Çoxlu qarlı, yəni qış idi. Irma was one of the smaller children. Irma ən balaca uşaqlardan biri idi. One of the smaller children, balaca uşaqlardan biri idi. At that time, o zaman she was only 11 years old. 11 yaşındaydı. She made a trip by train. O qatarla səyahət edirdi from Munich'dən to a smaller city, balaca şəhərə. It was a nice and modern train. Bu qəşəng və müasir qatardı. And we had even
own compartment. Və deyir, bizim varımız idi. Even hətta our özümüzün öz kupemiz. We heard somebody knocking on the door. Biz eşitdik ki kimsə qapını döyür. Bax, diqqət edin, qapını döymək onunla işlənilir. On the door. Çünki bax, döydüm, üstünə vururam. O məntiqlə yadınızda saxlayın. Bunlar çaşdırıcı suallardır. Çünki qapı sözü adətən ətlə işlənilir. Amma qapını döydəyəndə on deyirsən. Çünki üstünə basırsan, vurursan. Tamam. On the door. It was the ticket inspector. Bu deyir, bilet inspektoru idi, yəni yoxlayanı. A man in uniform just to see if we had bought ticket. Deyir, uniformadakı kişi, a man in uniform. Uniformadakı kişi just to see, sadəcə görmək istəyirdi ki we had bought tickets. Biz bilet almışıq mı? One by one he inspected. Bir o yoxladı the tickets, biletləri. Inspect yoxlamaq, inspector yoxlayan adamdır. But Irma was nervously searching her bag. Amma Irma həyəcanlı şəkildə çantasını axtarırdı. She couldn't find. O tapa bilmirdi her ticket, biletini. The inspector asked for her identification. Inspector identification, yəni kimliyini istədi. Ask for istədi. Then sonra told her, ona dedi to follow him, onu izləsin. At that time, bu zaman the train had stopped. Qatar dayandı. At a little town, balaca şəhərdə. We waited for Irma. Biz Irmanı gözlərdi to return, qayıtmasını. But nothing happened. Amma heç nə olmadı. Suddenly, qəfildən the train moved. Qatar hərəkət etdi. And through the window, pəncərədən deyir, gördük ki we could see Irma standing by herself. Biz deyir Irmanı gördük pəncərədən. We could see Irma standing by herself. Irma deyir özü tək dayanmışdı. Frightened, qorxmuş at a train station, qatar stansiyasında. But Irma looked different. Amma Irma fərqli görsənirdi. Then sonra we noticed that, biz gördük ki və yaxud da anladıq ki, notice bu mənada verir. Irma was just standing there. Irma orada dayanıbdı without her jacket, cəketsiz. She had left it at her seat. O deyir, onu oturacağının üstündə qoyulubdu. And apparently, aydın idi ki the inspector had kicked her off the train. Deməli, inspektor onu qatardan çıxarıbdı. Letting her practically freeze to death at a station. Onu deyir, yəni donmağa məhkum qoyubda. To death, ölümə. Stansiyada letting her freeze, yəni donub to death, ölməyə stansiyada məhkum edibdi. Belə, sözlərinizi cavab verin.